Müəllif rahimehullah Müsəlmanın Qalası kitabında sıxıntı anında oxunan dualardan sonuncu olaraq gətirir ki, Allahu Rabbi la uşriku bihi şey'a. Allahdır mənim Rəbbim, mən heç bir şeyi ona şərik qoşmaram. Yəni, heç bir şeyi Allaha şərik qoşmuram. Yəni, sıxıntı duaları ilə bağlı müəllif rahiməhullahın sonuncu gətirdiyi duadır. Və bu, Əsmə bint Ümeysin qızı Əsma radiyallahu anhədən rəvayət olunur. Deyir ki, qalə li Rasulullah sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm mənə belə buyurdu. Ələ uallimukə kəlimətin təqulinəhunnə indəl kərbi əv fil kərbi Allahu Rabbi la uşriku bihi şey'a. Sənə bir neçə kəlmə öyrədimmi, o kəlmələri sıxıntı anında deyəsən. Allahdır mənim Rəbbim, mən heç bir şeyi ona şərik qoşmuram. Bu hədis Abu Davudun, İbn Məcənin Sunan əsərində keçir. Və Abu Davud yəni gəlir ki, susmuşdur. Abu Davud rahiməhullahın susması hədisin dəlil üçün yararlı olmasına dəlalət edir. Və Munzir rahiməhullah deyir ki, yəni bu hədis həsən dərəcəsindən aşağı enmir. Bir çox elm əhli həsənləşdirilmiş İbn Həcər, Suyuti və Albani və sonra isə onu səhihləşdirmişdir. Yəni, xülasə odur ki, bu hədis sabitdir, səhihdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Əsma radiyallahu anhəyə deyir ki, Ələ uallimukə kəlimətin, yəni sənə bir neçə kəlmə öyrədimmi? Yəni, bu üslub ərz üslubu sayılır, ərz etmək. Hansı ki, bunda təşviq etmək vardır. Yəni, bu üslub təşviqi və diqqəti cəlb etməyi gərəkdirən bir üslubdur. Yəni, elə bir üslubdur ki, insanda onu dinləməyə, eşitməyə, bilməyə şövq, istək yaranır. Təqulinəhunnə indəl kərbi əv fil kərb. Yəni, hansı ki, o kəlmələri, bir neçə kəlmə öyrədim, o kəlmələri sıxıntı anı deyəsən. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin bu öyrətdiyi kəlmələr Allahu Rabbi, yəni Allah sözü iki dəfə təkrarlanır. Allahdır mənim Rəbbim, mən heç bir şeyi ona şərik qoşmuram. Birinci Allah kəlməsi mübtədadır, ikincisi isə o ləfzin təkididir, yəni gücləndirilməsidir. Allah ləfzinin, bu ləfzul cəlalə deyilir, bu adın iki dəfə təkrarlanması bu uca adın əzəmətinə, Allah adının əzəmətinə dəlalət edir. Və həmçinin özündə əhatə etdiyi uluhiyyət sifətinə dəlalət edir. Və eyni zamanda bu adla Allahı zikr etməyin ləzzətinə dəlalət edir. Və Allahın əzəmətini xatırlamağa dəlalət edir. Və eyni zamanda Allahın təkliyinin təkid olunması vardır. Və ad və sifətlər mövzusunda bu ad haqqında geniş danışılır ki,
bütün adlar, bütün Əsmaül Hüsna, yəni Allah Teala'nın gözəl adları ləfz və məna baxımından Allah adına qayıdır. Demək olar ki, digər adlar hamısı Allah adından sonra gəlir. Allahu Gafur, Allah bağışlayandır. Allahu Rahim, Allah rəhm edəndir. Bütün digər adlar, yəni ona tabi olaraq gəlir. Yəni bütün adların qayıdış yeri Ləfzul Cələlənin Allah Teala'nın Allah adıdır. Ennel ilahə cəmiə lisairi sıfat. Demək, bu da onu bildirir ki, uluhiyyət digər sifətləri özündə əhatə edir. فَإِنَّهُ لَا يَكُونُ إِلَهًا إِلَّا مَنْ كَانَ رَبًّا غَنِيًّا حَمِيدًا قَوِيًّا عَزِيزًا. Yəni ilah ola bilməz, Rəbb olmadısa vəğani, heç kəsə möhtac olmadısa və özü özlüyündə tərifə layiq, güclü, izzətli olmadısa, ilah ola bilməz. Deməli, Allah Teala ibadətə layiq olan ilahdır, məbuddur. Bu deməkdir ki, Allah Teala Rəbdir. Yəni, Rəbdir ki, ilahdır. Və qani, yəni Allah Teala heç kəsə möhtac deyildir. Həmid, yəni özü özlüyündə tərifə layiqdir. Qaviyyun, Allah Teala güc, qüvvət, qüdrət sahibidir. Əzizun və izzətlidir. Yəni, mənası belədir ki, mənim ibadət etdiyim ilahım və ibadətin bütün növləri ilə yönəldiyim ilahım, hansı ki, ibadətin növləri qorxu, ümid, zəlillik, təvəkkül, mütilik, mənim ilahım mənim Rəbbimdir. Hansı ki, zahiri və batini nemətlərlə məni böyütmüşdür, bəsləmişdir, tərbiyələndirmişdir və məni yaradan da odur. Və buna görə də xəbər məqamında Allahu Allah gəlir. Yəni Allah Teala'nın Allah adı gəlir, Allahdır, Allahdır. Mübtədə və Rabbi, Rəbbim. Allah Rəbbimdir, yaxud da belə Allah mübtədadır. Allah ləfsi mübtəda, Rabbi isə xəbər. Yəni Allah Rəbbimdir. Və bu iki ad uluhiyyət və rububiyyət sifətlərini özündə əhatə edir. Rəbb adı Allah Teala'nın və Allah adı. Rəbb öz yaratdıqlarını tərbiyə edən, böyüdən, ağa, hökmdar mənasını verir və sahib olan, idarə edən, çünki bizi yoxdan yaradan odur, mənfəət və zərərə sahib olan odur. Hər bir şey ona aiddir. Lə uşriku bihi şeyə. Mən heç bir şeyi ona şərik qoşmuram. Bu da həmçinin tövhiddir. Yəni, mən Allaha etdiyim ibadətimdə kimliyindən asılı olmayaraq heç kəsi Allaha şərik qoşmuram. Şeyən sözü ərəb dilində qeyri-müəyyənlikdə gəlib və inkar cümləsində gəlir və ümumiliyi bildirir. Lə uşriku bihi şeyən, yəni heç bir şeyi şərik qoşmuram. Nə az, nə çox. Şirkin heç bir növünü qoşmuram. İstəyir bu məqsədlərdə olan, yəni niyyətlərdə olan şirk olsun, riya kimi, riyakarlıq, eşitdirmə, şirki kimi və yaxud da digər
şirk, yəni ibadətdə yönəlmək kimi heç bir şirki, yəni Allaha şərik qoşmuram və Allahdan, yaradandan başqasına üz tutmuram. Nə tavafda, nə qurban kəsməkdə, nə dua etməkdə, nə nəzirdə, nə də digər ibadətin növlərində. Deməli, İzən hədil cümlə alə ixtisari qad iştəməl alə təhqiq et-təvhid bi şiqqeyh, ən-nəfi vəl-isbat. Deməli, bu cümlə, yəni bu dua qısa olmasına baxmayaraq özündə tövhidin iki növünü də əhatə etmişdir. Tövhidin növü hansılardır? Yəni tövhidin iki tərəfini də əhatə etmişdir. Yəni inkar və isbat. Yəni la ilahə illallahın iki hissəsi var. La ilahə illallah. Yəni la ilah inkardır, illallah isə bu isbatdır. Yəni Allahdan qeyri ibadət olunanın inkar olunması və ibadətin yalnız tək Allaha aid olmasının isbatı keçir. La ilahə illallah. Və burada da Allahu Rabbi. Allah mənim Rəbbimdir. Bu isbatdır. La uşriku bihi əhədə, la uşriku bihi şeyən. Heç kəs və heç bir şey mən ona şərik qoşmuram isə bu inkardır. Yəni bu da bundan öncə keçdiyi kimi dəlalət edir ki, tövhid, yəni sıxıntını təmizləyən, aradan qaldıran ən böyük səbəblərdən sayılır. Və həmçinin şiddət zamanı nicat yeridir. Və bu yuxarıda keçən bu hədislər, hansı ki sıxıntı duaları, özündə tövhidi və təvəssülü, tövhidlə təvəssülü əhatə edir. Tövhidlə gəlmişdir ki, sıxıntını aradan qaldırmaq üçün. Və burada bir neçə sıxıntı anında oxunan dualar keçir və burada sonuncusu da Allahu Rabbi. Allahdır mənim Rəbbim. La uşriku bihi şeyə, mən ona heç bir şeyi şərik qoşmuram. Yəni bu sözləri insanın sıxıntı anında deməsi, sıxıntını aradan qaldıran dualardan sayılır, ən böyük səbəblərdən sayılır. Və sonda da Allah Teala'dan istəyirik ki, eşitdiyimizlə bizə fayda versin və tövhidi zahirən və daxilən gerçəkləşdirənlərdən etsin. Və özünü zikr etməyə və özünə şükr etməyə və özünə gözəl ibadət etməyə hər birimizə yardım etsin. Və Allahdan istəyirik ki, ölülərimizə rəhm etsin, xəstələrimizə şəfa etsin. Bəla, müsibət içərisində olanlara afiyyət versin və bizim axirətimizi dünyamızdan daha xeyirli etsin. Allah Teala'dan istəyirik ki, günahlarımızı bağışlasın, sıxıntılarımızı aradan qaldırsın, borclarımızı ödəsin və dünya və axirət ehtiyaclarından hər birini ödəməyə, yerinə yetirməyə yardım etsin, asanlaşdırsın. Allah Teala bizi, valideynlərimizi və mümin bacı qardaşlarımızı bağışlasın.